Bax dostlar, Grandior. Gördüyünüz kimi birini çəkirəm indi qara rəngdə. O maşın Koreya maşınıdır, tam zədəsizdir. Beskraskadır. Hibriddir, 1.6 motor hibriddir. Bax kimə lazım olsa əlaqə saxlaya bilərsiniz. Kim hansı maşın istəyirsə alıb göndərə bilərik. Yəni gördüyünüz kimi bax, ağ rəngdə də var. Kimə lazım olsa əlaqə saxlayın. Ətraflı məlumat verəyim. 360 kameradır. 360 kameradır. Qapısı kilitlidir bunun gözünü buradan açaram. Bax belə bir salonu var. Çox qəşəng salonu var. 39 min yol gedib. Head-up'ı var. Ambiyans işıqlardır, koji salondur. Ya maşın ponlu fulldur da yəni. Ponlu fulldur. Bu da bunun VIN nömrəsi 24 1K-dır bax dostlar. 2024 1K-dır 7-ci ay. Kimə lazım olsa əlaqə saxlasın. O bu maşını da alıb göndərə bilərik dostlar.